Hərəkət Partiyasının başkanı. Partiyanın cavabı belə. Böyük Azərbaycan uğrunda Milliyyət Hərəkət Partiyası bu günləri, yəni təkcə mən yox, eyni zamanda müttəfiqlərim, Alov Partiyasının sədri Rıza Səfərsoğlu, Azərbaycan Xalq Hərəkatının sədri Ramiz Orucov və Azərbaycan Xalq Hərəkatının sədri? Bəli. Azərbaycan Xalq Hərəkatının sədri Ramiz Orucov deyil. Sonra davam edir. Protest ayırıb da, yəni belə təqdim edir. Ayıb yəni, ayıb. Buyurun. Və Bakı Ziyalar Təşkilatı Adil Abbasov birgə aksiya ilə gəlmişdi bugün üçün. Cənubi Milli Hökumət və Bütöv Azərbaycan şüarımız belədir. Hamımız gözəl bilirik ki, uzun illərdir Cənubi Azərbaycan Tehranın Fars şovinist rejiminin əsarəti altındadır. Və dəfələrlə son bu 40 ildə yəni adı Molla deməli İran İslam Respublikası adı ilə tanınan bu İran coğrafiyasında hansı ki bu din pərdəsi altında Fars şovinist rejimi hakimiyyətdədir və bu illər ərzində cənublu soydaşlarımızın başına necə müsibətlər gətirdilər. Dəfələrlə Cənubi Azərbaycanlı soydaşlarımız bu rejimə qarşı Tehranın Fars şovinist rejiminə qarşı, yəni onun zülmünə qarşı, öz başınalığına qarşı etirazlar eləyiblər, azadlıq mücadiləsində qalxıblar və hər dəfə Tehran rejimi, Tehranın Fars şovinist rejimi cənubi soydaşlarımızın azadlıq mücadiləsinin qan içində boğub. Bu dəfələrlə olub və son bir ay yaxındır ki, cənubda, İranda bütün İran xalqı, İranda müxtəlif xalqlar yaşayır. Və ən böyük toplum, ən böyük xalq Azərbaycan türkləridir. 40 milyona yaxın Azərbaycan türkü var orada. Və eyni zamanda Qaşqaylar yaşayır, onlar da türklərdir, 5 milyona yaxındır. Türkmənlər var və Bəluclar var. Və amma bu günləri orada hakimiyyət Farsların əlindədir, Fars şovinistlərin əlindədir. Və Fars şovinizmi təkcə Azərbaycan türklərin yox, digər xalqları da əsir. Və bu gün və eyni zamanda hətta Farslar özləri də bu rejimə qarşı qalxıblar. Artıq rejimin zülmündən təngə gəliblər. Və İranda bu günləri cənub demək olar ki, bütün xalq qalxıb ayağa ki, Molla rejimindən yaxa qurtarmaq istəyirlər. Vali bəy, siz bu günə miting çağırmışsınız və cəmi 3 nəfərsiniz. Gəlməyib adamlar. Elan etdik. İndi gəlməyiblər. Ən azı 2 partiya var siz burada. Elan eləmişik. Partiya üzvləri də gəliblər. Burada idilər, amma mən dedim ki, tam heç olmasa ən azı 80-90 adam olsa biz aksiyamızı elan edəcəyik. Amma cəmi 2 nəfərsiz, 3 nəfərsiz. Gəlmədilər. Yəni gəlmədilər, bu o deməkdir ki, sizə güvənmirlər. Yəqin ki, güvənmirlər. Güvənmirlər. Niyə məsəl milli elmi? Amma yenə deyirəm, bu mücadilədir. Bu bir mücadilədir. Azərbaycanın bütövlüyü uğrunda bir mücadilədir. Mən dəfələrini demişəm, hətta meydanda tək qalsam belə Azərbaycanın bütövlüyü uğrunda, demokratikləşməsi uğrunda. Partiyada 50 nəfər yoxdur ortaya çıxsın. Var. Biz 2 gün öncə qərar qəbul siyasi şurada müzakirə etdik və Bakı şəhər icra hakimiyyətinin də rədd cavabı var, mən də cibimdədir, məktub göndərmişdik ki, icazə versin. İcazə vermədiyinə görə başqanları çağırırdı. Onları Azərbaycan Xalq Cəbhəsi də, Azərbaycan Demokratiya və mən dedim ki, könlü prinsipi ilə gəlmək istəyən gəlsin. Rədd cavabı verirdilər, amma onların adamları gəlirdi. Siz isə hərəniz bir partiyanın sədri olaraq iştirak edirsiniz. Belə görünür ki, o zaman ki, sizin partiyadakı üzvlərinizin sizə rəğbəti yoxdur. Rəğbətləri var. Mən özüm dedim ki, ola bilirsin ki, polis baskını ola. Çünki Azərbaycanda köklü problemlər var. Polis də yoxdur. İnsanlar, əgər aksiya baş tutsaydı, aksiya olsaydı, biz şüarlarımızı səsləndirsəydik. Sizi ciddi almadılar. Ola bilər. Bizi zəif bilirlər və mən bunu real olaraq deyirəm. Ola bilirsin ki, bizi zəif bilirlər və bizim aksiyamızı dağıtmaq üçün polis göndərməyiblər. Amma Bakışehir İcra Hakimiyyətinin məktubu var və mən bunu partiya üzvlərinə elan elədim ki, icazə verməyiblər. Və kim könüllü olaraq, mən gedəcəm partiya sədri olaraq, qərar qəbul olunub ki, çıxmırıq. Yəni partiya icazəsiz aksiyaya çıxmır. Çünki bu Azərbaycanın bütövlüyü aksiyasıdır. Yəni buna icazə verməliydilər. Mən gəldim. Kim gəlir, dedim, mən gedirəm. Hamıya dediniz, bir-bir zəng elədim ki, mən gedirəm. Gəlmək istəyən gəlsin, yəni məcburi deyil. Biz burada bu günləri Azərbaycanın demokratikləşməsi və bütövlüyü uğrunda aksiya keçiririk. Cənubi soydaşlarımıza, ən azından bu təkcə Cənubi Azərbaycan əsarətdə deyil.
Eyni zamanda Şimali Azərbaycan da Rusiya imperiyasının hələ də əsarətindədir. Bax, Rus ordusu günləri Qarabağın dağlıq hissəsindədir. Bu günləri Rusiyanın o işğalçı ordusu Sülh Məramlı adıyla Xan kəndindədir. Bu faktdır. Və bu o demək ki, hələ Rusiya bizim yaxamızdan əl çəkmək istəmir. Son 200 ildə bütün dayalarımız... Niyə Rusiyanın qarşısında aksiya eləmirsiniz? Orada cəhdləmişik və aksiyadan 20 dəqiqə öncə məni və Adil Abbasov da mənə bir yerdə olub, cəmaat da gəlmişdi. Ora tərəf gələndə bizi götürdülər, aparıb həbs elədilər. Yəni, görən kimi gəlib götürmək. Elmir Akademiyasının qarşısında eləməkdə niyyətiniz nədir? Biz buradan bir nəri aksiyanı keçirdik və yürüyüş eləmək istəyirdik Şəhidlər Xiyabanı. 3 nəfərlə? Yox, kimlər gəlsək, mən elan eləmişəm. Gəlmədən yürüyüş də olmayacaq. Bəli, əgər gələcəklə biz gözləyirik, bax, buradayım mən, hələ heç yerə getmirəm. Hələ heç yerə getmirik, əgər gələn olsa yürüyüş aksiyamız başlayacaq. Biliriz ki, onun səfrinin yanında aksiyadır. Niyə o tədbirə qoşulmadınız, niyə dəstək verməz? Bu ilə deyiz ki, ən böyük problemimiz Rusiyanın Azərbaycanda olmasıdır. Bəs bir parti olaraq, müxalifət partiyasız. Mənim ondan məlumatım yox idi. Necə, elan oldu, o gün qabaqdan elan olunmuş. Məlumatım yox idi, bizə də müraciət olunmamışdır. Müraciət olunmadı. Mən dəfələrini demişəm ki, gəlin birləşəyəm, bu aksiyalarımızı birgə keçirdəyik. Gücümüz olsun. Gücümüz olsun, birgə keçirdəyik. Ayrı-ayrı keçirməyək. Amma aksiyalar, yenə deyirəm, aksiyalarımız davam eləyəcək və növbəti dəfə yenə cəhd eləyəcək ki, bu aksiyalar... Bu nəfərlə cəhd eləyəcəksiniz? Yenə üç dəfə? O vaxta kimi ki, bu millət tam olaraq meydana çıxacaq Günlər xanım. O vaxta kimi aksiyalarımızı, yəni çağırışlarımızı davam etdirəcək ki, Azərbaycan xalqı özündə güc tapacaq və çıxacaq meydana haqqı uğrunda, azadlıq uğrunda mücadilə qatılacaq. Təkcə, Cənubi Azərbaycan yox, Şimali Azərbaycan. Mən deyirəm, Cənublu, Şimallı, bütün Azərbaycan xalqı qalxmalıdır ayağa. Milli mücadilə hərəkətində başlamalıdır. Artıq bunu bizdə mühit tələb eləyir, zaman tələb eləyir. Biz qurtulmalıyıq, Rusiya imperiyasının əsarətindən də qurtulmalıyıq. Tehranın faş şovinist rejiminin əsarətindən də qurtulmalıyıq. Onlar özləri üçün vuruşurlar. Onlar vuruşurlar, amma biz vuruşmuruq. Varsınız? Mən vuruşuram, mən bu günləri... Sizdə partiyanızın nə qədər üzvü var? Partiyanın üzvü çox. Məsələn? Bu arada imza toplamışıq. 7000-ə yaxın. 7000 adamdan cəmi bir nəfər? Çoxu dağılıb gedib, Rusiyaya gedib, başqa ölkələrə gediblər, çörək alıysan. Bu rejimin yaratdığı problemlərdir ki, bu günləri mən partiya üzvlərimi bir araya gətirə bilmirəm. Təsəl, hələ partiya üzvlərimi, gör cəmiyyəti necə gətirə bir araya. Hamı çörək dağılacaq, qaçıracaq. Bu günləri mən keçən dəfə bir efirlərin birində bir söz dedim orada. Biz birləşməliyik və Azərbaycanın bütövlüyünə mücadilə etməliyik. Biz nəinki Qarabağı, eyni zamanda Qərbi Azərbaycan torpaqlarımız da, tarixi torpaqlarımız da bir gün qaytarmağa cəhdlənməliyik, qalxmalıyıq ayağa. Cənubi Azərbaycan, Şimali Azərbaycan da birləşməlidir, bütövləşməliyik. Və mənə vətəndaş qarşımı kəsib gör nə deyir. Qarşımı kəsib gör nə deyir. Deyir, biz günləri ağzından ölürük. Bizim çörəyimiz yoxdur. Amma sən Cənubi Azərbaycandan danışırsan. Mənə qayıtdım, dedim, ay vətəndaş, ay qardaşım. Amerika Birləşmiş Ştatları yer kürəsində işini bitirməlidir. Gedir Marsda torpaq axtarır. Sən hələ uşaqlığı dərindəsən, çörək dərindəsən. Sən nə vaxt meydana çıxıb haqqı istədin, biz ona düşüb sən haqqı alıb vermədik. Günlər deyirlər ki, bizdə demokratiya yoxdur. Adlarını çəkdiyiniz adamlar danışmaq istəmir, əlincə siz danışacaqsınız, yoxsa necə? Onların sözü yoxdur? Onlar həvalə elədilər ki, mən, Valih İbadov danışdım. Kimi sapardılar? Bütün aksiyaların... Əksərətin nəmişə mən danışmışam və bir gün də məsələ... Yalnızda, yanınızda. Saxlanılan kimi ikisindən. Rıza, hal-hazırda bir nəfər. Avrupa Partiyasının sədri. Rus tərəfindən saxlanılır. Böyük Azərbaycanın uğrunda Milliyyət Hərəkət Partiyası. Valih İbadov. Valih bəy Əfşar. Əfşar qəbiliyyətindən, Əfşar tayfasından olur. Oğuz Türkiyəm, Oğuz bəy. Bir nəfər aksiya iştirakçılarından cəmi 3 nəfər idi. Aksiyada onlardan biri. Aksiyada gələnlər çoxdur ama Hələ, yenə deyirəm, ortaya, hələ, bax, buradadırlar, dağınıq vəziyyətdədirlər. Aksiyaya gələnlər buradadırlar. Amma demişəm ki, cəmləşmə hələ, çünki polis var. Polis neyə? Həbs eləyə bilərlər. Cəhən nədir? Onsuz da həbs olurdu, həmçə belə olub. Aksiya olanda aksiya eləyənləri saxlayırlar. Yəni, bunu bilib gəlibsə, niyə ortaya çıxmırlar ki? Bilirsiniz, Günlər xanım, hələ cəmiyyət, soru cəhətdən, soru çətin hələ hazır deyirlər. Uzun müddət, uzun illərdir bu millət basqı altındadır. Bu millət təzdiq altındadır, bu rejimin təzdiq altındadır. Bir də çox xahiş edirəm, Azərbaycan Xalq Hərəkatı
Halk Hərəkatını aşağılayıb demeyin ki, onun sədri plan kəsdir. Yox, özü gəldi dedi ki, mən quruta çağırmışam. Aşağılamayın Azərbaycan Halk Hərəkatını. Azərbaycan Halk Hərəkatının qurucularına, yaradıcılarından biri mən olmuşam. Özü də gözəl bilirsiniz. Qurucusu İskəndər bəy. Rəhmətli İskəndərlə, İskəndər Həmidovla Allah ona rəhmət eləsin. Birlikdə yaratmışıq və bir çox partiya sədrlərindən mən söhbətlər aparmışam o vaxt. Amma dağıldı. Nəyə ki bir arada saxlaya bilmədi. Dağılmıyor. Bu sizə elə gəlir. Sadəcə satqınlar vardı ortada. Mən də oradan o vaxt çıxdım. Çünki pozuculuq eləyənlər vardı. Getdilər axı. Nəsə bu uzun söhbətdir. Ayrı mövzudur. Yəni orada biz birləşmişdik ilk dəfə. Uzun illərdən sonra 35 partiyanı bir araya gətirmişdik. O parçalandı. Yəni bir kiminsə sözü kiminsə xoşuna gəlmədi və dağıldı. Nəsə bu söhbəti qoyaq bir tərəfə. Amma mücadiləmiz davam eləyir. Bizim məqsədlərimizi qısa təsvir edə bilərsiniz? Təşəkkür edirəm, hörmətli izləyicilər, nəzərinizə çatdırıb. Gəlməkdə məqsədimiz odur ki, Azərbaycanın bütövlüyü uğrunda milləti bir araya gətirək. Şimallı, cənublu, bütün Azərbaycan xalqını birləşdirək və bütövlüyü uğrunda, demokratiya uğrunda və milli hökumət quruculuğu uğrunda birgə milli mücadilə hərəkatına qalxaq. Tehran rejimindən yaxa qurtarmalıyıq, Rusiya imperiyasından yaxa qurtarmalıyıq. Və şimallı, cənublu birləşib, tev, qüdrətli Azərbaycan dövlətini qurmalıyıq. Bəli, onda bütün dünya bizdən çəkinəcək. Unutmayın, biz Türk millətiyik. Və bütün dünya Türk millətindən atom bombasından qorxduğu qədər qorxur. Bizdən başqa iki nəfər də gəlmişdi, onlar təqdim edəcəksiniz. Biri Rüsat Səfər Soyur, o biri vətəndaşlardan. Partiyan üzvüdür, mənim muavinim. Adı Hüseynov. Sizin də saxladılar. Bilmirəm, yəqin ki. Təşəkkür edirik, Valiyyət bəy. Yaxşı, sağ olun. Mənim əlim, çox sağ ol, vətəndaş yazıb ki.